çıkmadı bir binastan. İşğalçı Rus ordusunun tərkibində vuruşan kadrovçuların Luqansk vilayətinin Liçişansk şəhəri yaxınlığında döyüş görüntüləri yayılıb. Telegram kanallarında yayılan kadrlarda kadrovçuların güclü müqavimətlə qarşılaşdığı və yaralıların olduğu, həmçinin işğalçıların bir tankının da vurulduğu görüntülənir. Sözü gedən görüntüləri təqdim edirik. А чего ваши-то ушли? А вы из какого подразделения? Резервисты. Резервисты, понятно. Вытаскивать его надо. Вытаскивать.